baxın. Yolun qırağı hamısı sudur. Nə bələdiyyə maraqlanır, nə icra maraqlanır. Dəfələrlə vurğulanıb deyilib ki, bəs yol mədəniyyətdir. Bu elə eləyin bu yoldan düzgün istifadə edə bilək. Kanalımıza Kürdəmir rayon Pirili kənd sakini Əmralı Mütəllimov müraciət edərək bildirir ki, yaşadığı ərazidə yolun yaxınlığından su arxı çəkildiyini və arxın kimlərin isə əkin sahəsinə axdığını deyir. Vətəndaş yaranan bu mənzərənin yola təhlükə törətdiyini və yolu yararsala saldığını qeyd edir. Bələdiyyənin isə bu işlə maraqlanmadığını və problemin dəyişməz olaraq qaldığını bildirir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Demək, bax, əziz izləyicilər, baxın, yolun qırağı hamısı sudur. Nə bələdiyyə maraqlanır, nə icra maraqlanır. Dəfələrlə vurğulanıb deyilib ki, bəs yol mədəniyyətdir. Bu elə eləyin bu yoldan düzgün istifadə edə bilək. Amma buna baxmayaraq bunun heç kim maraqlanmır. Və yolun 1 metrliyində, su gedir. Bax. Demək, suyu, bu suyu, bax, bir balaca gedirəm irəliyə, qabağa gedirəm. Yəni, bu suyu, bax, yoldan, asfaltdan, yəni, magistraldan, bir 10 metr qırağdan, 10-15 metr qırağdan arx çəkdirib, o arxına aparmaq olar. Eynən, bax, bax, o arxa baxın, bax, orada kanal var. Bax, o kanalından apara bilərlər. Bax, o yulğunların yanına oradan kanal gedir. Oradan aparmaq olar, amma təəssüf ki, oradan aparmırlar yolun düz kənarı ilə, düz dibi ilə də belə deyək də, lori dildə. Yəni, asfaltın altı bir dəqiqə sudur. Ağır yük maşınları getdikdə yol deməli dalğa yaranır yolda. Yəni, xahiş edirəm aidiyyəti qurumlardan, baxın, görün, arxardan gedir. Baxın, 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 baxın. Bax, asfaltın düz qırağından. Düz belə pis çıxmasın, mədəniyyətsizlik eləyib yolun dibi ilə arx çəkdiriblər. Əkin sahəsi, düz əkin sahəsinin qabaq hissəsi də yola birləşib. Yəni, bu yol, yəni, dövlətimiz sağ olsun sahəsi nəticəsində yol çəkilib, ilk öncə vurguladığım kimi də. Amma buna əməl edən dövlət məmuru yoxdur, maraqlanan yoxdur ki, bu yolu bu formada, bu suyu buradan aparmaq olmaz, bu yolu batıracaq. Ay flankəz aparır, ay bəhməncəz aparır, bunu hər bir vətəndaş üçün, qanun hamı üçündür. Yəni, belə bu formada suyu aparmaq olmaz, yolun qırağı ilə, yolun kənarı ilə, yəni, olmaz belə bu formada. Xahiş edirəm, aidiyyət orqanlardan yenə vurguladığım kimi, yəni bununla maraqlansınlar, icra baxmır, yəni icra yoxdur, icra nümayəndəliyi çıxarılıb işdən, yəni bələdiyyə maraqlanmır, heç kim. Yəni, belə olmaz. Daha sonra məsələ ilə bağlı Kürdəmir rayon Pirili kənd bələdiyyəsi ilə əlaqə saxladıq və oradan bildirildi ki, problemdən artıq xəbərdardırlar və problem çox qısa müddətdə aidiyyəti qurumlar tərəfindən aradan qaldırılacaq. Biz orada suvarma dayandırmışıq, zamanın orada 450 hektar pay torpağı var. Elə bil ki, orada suvarma şəbəkəsi bugünə qədər heç sıçaq olmayıb. Dünənlərdə o sahədə baxış keçirtmişik, su idarəsinin və yol idarəsinin əməkdaşları ilə birlikdə suvarma dayandırılıb. İnşallah səhər orada istəsək gəlib sizlə iştirak edə bilərsiniz. Traktorlar gəlib suyu, şəbəkə hamını salıb, kanallar da qızacaq və bir də o yolun kənarına çıxmayacaq.